Hüseyin Axundovun anası Şəlalə Axundova telefon bağlantısındadır. Bizimlə sabahınız xeyir Şəlalə ana. Gözünüz aydın olsun. Sabahınız xeyir. Yəqin ki siz bu səhəri gözü açıq açmışsınız, eləmi? Bəli, bəli. Gözümü də qırpmamışam. İnanın ki sevindim. Gözünüz aydın əzizim. Çox sağ olun. Allah o balanızı, o balanızı sağ salam sizə gətirsin, çıxartsın. Bir onu doyunca bağrınıza basasınız. Biz də bütün komandamızı, bütün xəbərin olsun komandası hal-hazırda kövrək anlar yaşayırıq. Biz də sizin qarşınızda baş əyirik ki, bu qədər möhkəm oldunuz, bu qədər mətin oldunuz, heç bir, belə deyək də, pis fikirlərə uymadınız və inanırdınız ki, Ali Baş Komandan, ölkə başçısı sizin övladınızı sizə qaytaracaq. Bəli, əlbəttə ki, biz hər zaman ancaq bir düşüncəmiz oldu ki, Cənab Prezidentimiz hər bir an o uşaqları gətirə bilər. Düzdür. Prezidentimizə güvəndim və bu axşamki yaşadığım o sürpriz xəbər mənə çox belə hədiyə oldu, sürpriz hədiyə oldu biz analara. Allah Ali Baş Komandamıza, Cənab Prezidentimizə can sağlığı versin. Çox, çox minnətdarıq Cənab Prezidentimizə. Amin, inşallah. Və siz yəqin ki, xəbərdə də oxudunuz ki, 32 erməni saxlanılanın qarşısında, yəni iki övladımızın, yəni bu, ümumiyyətlə, belə bir pretendent varmı dostlar? Bunu ancaq Ali Baş Komandan edə bilərdi. Mən bir daha bunu deyirəm, hər zaman da təkrar edəcəm. Ali Baş Komandan, bəli. Bütün xalqıma təşəkkür edirəm ki, hər zaman yanımızda oldular. Hər bir insanlara tək-tək təşəkkür edirəm. Ən əsası Cənab Prezidentimizə minnətdarımı bildirəm ki, bizə bu qədər sevinc yaşatdığı üçün. Şəlalə xanım, belə bir deyim var Azərbaycanda, mıxı mismara döndərən Allah. Yəni, bir gecənin içində nələr dəyişir, bir anın içində nələr dəyişir. Biz ötən gün hamımız, bütün Azərbaycan o xəbər alanda doğrudan da nə qədər sizin yanınızda olsaq da o böyük kədəri düşündük, övladınız haqqında, sizin haqqınızda düşündük. Amma üstündən qısa müddət keçdi və çox möhtəşəm bir xəbər aldı. Son dəfə nə vaxt danışmışsınız övladınızla, hazırda özü necə hiss edir? Noyabr ayının 23-də danışmışdıq və 23-ci məktubunu almışdıq. Bəs belə deyək, Hüseyin özün nəsə bir ipucu verirdi sizə, nə deyirdi sizə? Bax, artıq hər şey bitib, yəni inşallah ki, sağ salmı qısa müddətdə nəhayət ki, anasının yanına gələcək, ailəsinə qovuşacaq. İnşallah. İnşallah ki, belə də olacaq. Nəsə deyirdi mi sizə? Xeyr, xeyr, bəlkə də heç özü də bilmirdi, onun üçün də bəlkə bir sürpriz olub bu xəbər. Çünki Hüseyin hətta məktubunda belə hər bir kəsdən halallıq istəyirdi. Biz də qorxurduq. Sonra bu ömürlük həbs cəzasını eşidəndə fikirləşdik ki, bəlkə də onu bilirmiş ki, halallıq istəyirmiş hamıdan. Şəlalə xanım, gəlin kövrəlməyək. Bax, siz danışırsınız, istər-istəməz mən də anayam, mən də bu empatisini qururam və mənim də kövrəlirəm. Kövrəlmirik, sevinirik, gözümüz aydın deyirik sizə. Hər şey gözəl olacaq, hər şey yaxşı olacaq. İnşallah elə bir Hüseynin toyuna gələcəyik. Dəvət eləyəcəksiniz, bizim mütləq gələcəyik, belə xonşalarla gələcəyik, toy görəcəyik. İnşallah Allah bundan sonra hər birimizin qapısında ancaq toy büsat məclisləri qismət eləsin bizə. Övladlarımız sağ salamat gəlsin analarının yanına. Sərdar, davam eləm. Şəlalə xanım, bir daha gözünüz aydın olsun. Bundan sonra yalnız övladınızla bağlı ancaq xoş xəbərlər alasınız inşallah. Sağlıq olsun, sağ salamat, göz, könül dolusu qarşınızda, yanınızda olsun. Təşəkkür edirik bizə vaxt ayırdığınız üçün. Minnətdarıq sizə. Daim xoş xəbərlər eşidək. Əllərinizdən öpürük. Əllərinizdən öpürük ki, bu qədər güclü oldunuz, bu qədər mətin oldunuz. Öpürük sizi.